Azərbaycanın şəxsiyyətinə salam. Ölkə prezidenti İlham Əliyevin keçirdiyi müşavirədə çox vacib məqamlara toxunulmuşdu. Onlardan da biri keçmiş köçkünlərlə bağlı idi. Məhz bizim məcburi köçkünlərlə bağlı olan məqamlar nəhayət ki öz həllini tapmağa başlayır. Söhbət təbii ki işğaldan azad olunmuş ərazilərə böyük qayıdış proqramından gedir və bu istiqamətdə bir sıra məqamlar, nüanslar və bizi sevindirən amillər də var ki, bu istiqamətdə danışmağa niyyətimiz var. Qaçqın və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin sədri müavini Fuad Hüseynovla Real intervyuda bu istiqamətdə söhbət eləmək istəyirəm. Fuad müəllim, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir olsun. Fuad müəllim, bəlli məsələdir ki, uzun illər gözlədiyimiz məqamlar nəhayət ki yavaş-yavaş da olsa həllini tapmağa başlayıb və məhz müşavirədən çıxış eləyərək mən birinci ölkə prezidentinin sorğu ilə bağlı məqamlarına fikir verdim ki, insanlar arasında sorğu keçirilməlidir və məhz ondan sonra biz növbəti addımlarımızı ata bilərik. Birinci bundan başlayaq. Təşəkkür edirəm sualınıza görə. İlk öncə suala keçid almazdan əvvəl mən bir daha xalqımızı, millətimizi Müzəffər Ali Başkomandanımız, mühtərəm cənab prezidentimizin rəhbərliyi ilə Azərbaycanın rəşadətli, qüdrətli ordusu tərəfindən erməni faşizm üzərində, erməni işğalçılığına son qoyan zəfər münasibəti ilə ürəkdən təbrik edirəm və mühtərəm cənab prezidentimiz son müşavirədə qeyd etdiyi kimi, bu həm ötən ilin, 2020-ci ilin, həm son 30 ilin ən yekun nəticəsidir və vətən müharibəsi və bu zəfər, tarixi zəfər həmçinin dövlətimizin suverenliyinin bərqərar etməklə yanaşı beynəlxalq ictimaiyyət tərəfindən tanınmış hüdudlar çərçivəsində ölkəmizin ərazi bütövlüyünü təmin etməklə yanaşı əlbəttə ki, məcburi köçkün və keçmişdə olan məcburi köçkün və qaçqın soydaşlarımızın beynəlxalq qanunvericilikdə təsbit olunmuş əsas, fundamental insan hüquqlarından biri olan qayıdış öz doğma torpaqlarına ləyaqətli və təhlükəsiz tərzdə qayıdış hüququndan istifadə etmək imkanı yaratmışdır. Və bu xüsusda ölkə prezidentimizin son müşavirədə qeyd etdiyi niyyət sorğusu ilə bağlı qərar, tapşırıqlar təbii ki, olduqca mühüm əhəmiyyət kəsb edir. Bununla bağlı vurğulamaq istərdim ki, bugünədək müxtəlif həm beynəlxalq təşkilatlar, BMT qurumları, BMT-nin qaçqınlar üzrə Ali Komissarlığı, müxtəlif sosioloji təhsisatlar, qeyri-hökumət təşkilatları tərəfindən, dövlət qurumları tərəfindən məcburi köçkün və qaçqın soydaşlarımız, yenə də deyirəm, keçmişdə olan məcburi köçkün qaçqın soydaşlarımız arasında müxtəlif sorğular keçirilmiş və bu sorğuların yekdil nəticəsi olaraq keçmiş məcburi köçkün və qaçqın soydaşlarımızın mütləq əksəriyyəti, yəni 90%-dən artıq əhali öz doğma torpaqlarına qayıtmaq əzmindədir, niyyətindədir və təkcə qayıtmaq əzmində deyil, ötən 30 il müddəti bu inamla, bu amalla, bu ümidlə yaşamışdılar. Və cənab prezidentimizin qeyd etdiyi kimi niyyət sorğusu daha geniş əhatəli, geniş miqyaslı sorğu olacaq və bütün məcburi köçkün keçmiş məcburi köçkün soydaşlarımızı əhatə edərək bir tərəfdən onların öz dədə-baba torpaqlarına qayıdışı ilə bağlı niyyətini müəyyənləşdirəcək. Digər tərəfdən isə doğma əzəli torpaqlara qayıdan əhali arasında daimi məskunlaşmaq məqsədi ilə qayıdan əhali arasında müfəssəl sosial-iqtisadi profil yaratmaq məqsədi daşıyır ki, gələcək bərpa, quruculuq işlərində əlbəttə ki, bu təməl, fundament rolunu oynayacaqdır. Dediniz, üç əsas məqam var orada. Könüllülük, ləyaqətlik və təhlükəsizlik. Bunların ətrafında biz danırsaq, bəlli məsələdir ki, könüllülük başlayacaq. Amma ləyaqətlik və təhlükəsizlik məqamları var ki, onlar biz
ora qayıdanda mən artıq istər keçmiş köşkün olsun, istərsə də olmasın, fərqinə varmıram. Hər bir halda həmin şəxslər ora köşəndə məsləhətli və təhlükəsizlik anlamlarını necə qəbul etməliyik? Təşəkkür edirəm suala görə. Həmin üç postulat, beynəlxalq hüququn atributları müxtəlif konvensiyalardır. Həm BMT-nin insan haqları haqqında ümumi bəyannaməsində, Cenevra konvensiyalarında, qaçqınların statusu haqqında 1951-ci il konvensiyasında, BMT-nin Təhlükəsizlik Şurasının məlum 4 qətnaməsində, həmçinin BMT-nin məcburi köçkünlərlə bağlı rəhbər prinsiplərində əks olunmuşdur. Təbii ki, təhlükəsizlik məsələsi vacib məsələlərdən biridir və ölkə prezidentimizin də tapşırığına uyğun olaraq ilk öncə Ermənistan Respublikasının Azərbaycana qarşı işğalçılıq siyasəti təcavüzü nəticəsində dövlətə, mülki əhaliyə, müxtəlif sosial obyektlərə, ekologiyamıza, mədəniyyətimizə, tariximizə vurulan ziyan həcmi müəyyənləşdirildikdən sonra, bu da əlbəttə ki, bizim üçün Ermənistan qarşısında beynəlxalq məhkəmələrdə iddia qaldırmaq əsas verəcək kompensasiya məqsədi ilə bütün bu məsələ yekunlaşdırıldıqdan sonra təhlükəsizlik məsələsi gəlir. Çünki sizə də məlum olduğu kimi, İlqar müəllim, işğal altında saxladıqları ərazilərdə erməni vandalları, erməni barbarları demək olar ki, daş üçündə daş qoymamışlar. Tamamilə bütün infrastruktur dağıdılmış, yaşayış məntəqələri dağıdılmış, ərazilərin böyük hissəsi minalanmışdı və ilk öncə təbii ki, minalardan təmizlənmə prosesi, müxtəlif hərbi partlamayan sursatlardan, radioaktiv, kimyəvi, bioloji maddələrdən bizim torpaqlarımızın, ərazilərimizin təmizlənməsi prosesi getməlidir və artıq bu prosesə bilirsiniz ki, start verdiyib həm milli strukturlar, həm də ki, müxtəlif xarici beynəlxalq təşkilatlar da bu prosesə cəlb olunub və bundan sonra artıq həmin ərazilərdə siz dediniz ikinci məqam ləyaqətli yaşamın, ləyaqətli yaşayış şəraitinin yaradılması ilə bağlı tədbirlərin görülməsidir ki, burada əlbəttə ki, ilk öncə nəqliyyat və kommunikasiya infrastrukturunun bərpası, enerji, qaz, su təchizatı, tam olaraq sosial infrastrukturun bərqərar olunması və yaşayış məntəqələrinin, yaşayış komplekslərinin, məşğulluq məsələsinin, biznes mühitin yaradılması məsələləri daxildir ki, keçmişdə olan məcburi köçkünlər ora qayıtdıqda təkcə mənzil məişət şəraitləri deyil, bütün digər məsələləri də kompleks şəkildə həll olunmuş olsun və möhtərəm cənab prezidentimiz qeyd etdiyi kimi Azərbaycan dövləti əlindən gələni edəcək ki, keçmiş məcburi köçkünlər doğma torpaqlarımızda, Qarabağ ərazilərimizdə ən müasir standartlara malik yaşam tərzi ilə təmin olunsunlar. Məhz keçmiş köçkünlərlə bağlı bir ümumi suallarım var, onları ümumi formada vermək istəyirəm. Söhbət həm mərhələlərdən gedir və digər tərəfdən də bəlli məsələdir ki, burada keçmiş köçkünlər üçün nəzərdə tutulmuş evlərin şəhid qazi ailələrinə verilməsi. Digər tərəfdən artıq qaçqın və məcburi köçkün statusunun aradan yavaş-yavaş qalxması. Digər tərəfdən, əgər mən keçmiş köçkün olaraq Qarabağa köçmək istəmirəmsə, yenə də burada yaşamaq istəyirəmsə, statusun götürülməsi. Bu məsələlərin hamısı təbii ki, biz üçün çox maraqlıdır. İlkin olaraq hansı məqamlar var və hansıları biz bilməliyik? Bildiyiniz kimi, qaçqınlarla və məcburi köçkünlərlə bağlı milli qanunvericilikdə iki qanun mövcuddur. Biri Azərbaycan Respublikası qaçqınların və məcburi köçkünlərin statusu haqqında. İkincisi isə məcburi köçkünlər və onlara bərabər tutulan şəxslərin sosial müdafiəsi haqqında. Və məhz həmin qanunlarda Azərbaycan Respublikasının 1999-cu ildə qəbul edilmiş qanunlarda
həm qaçqın və məcburi köçkün statusunun verilməsi ilə və ləğv olunması ilə bağlı müddəalar mövcuddur və statusun itilməsi ilə bağlı müddəada qeyd olunur ki, artıq keçmiş məcburi köçkünlər öz daimi yaşayış məntəqələrinə qayıtdıqdan sonra və yaxud orada ləyaqətli, təhlükəsiz yaşam üçün şərait yaradıqdan sonra təbii ki, onların statusları artıq qüvvədən düşür. Və digər vacib məqam cənab prezidentimiz son müşavirədə şəhid ailələrinə veriləcək mənzillərlə bağlı açıqladı və bu qərar bir daha ölkə başçısının rəhbərliyi ilə Azərbaycan dövlətinin sosial yönümlü siyasətinin mərkəzində, əsasında insan amilinin durduğunu, hər bir Azərbaycan vətəndaşının rifah halının yüksəlişini və sosial ədalət və humanizm prinsiplərinin tutduğunun bir daha bariz nümunəsi və təzahürüdür. Təbii ki, vətən müharibəsində öz canlarını, həyatlarını fəda edən müqəddəs ruhları qarşısında olan şəhidlərimizin qarşısında biz baş əyirik və vətənimizin müqəddəs torpaqları məhz bizim şəhidlərimizin qanı və canı bahasına işğaldan azad edilmişdir. Azərbaycan dövləti həmişə xüsusi diqqətə və qayğıya ehtiyacı olan bu həssas təbəqəyə, şəhid ailələrinə həmişə böyük diqqətlə, qayğı ilə yanaşmış və təbii ki, vətən müharibəsindən sonra bizim böyük tarixi zəfərlə nəticələnən müharibədən sonra şəhid ailələrinə olunan sosial müdafiə tədbirlərinin gücləndirilməsi və genişləndirilməsi labüddür. Və bu baxımdan möhtərəm cənab prezidentimizin qərarı ilə 2020-ci ildə qaçqınların və məcburi köçkünlərin işləyi üzrə Dövlət Komitəsinin xətti ilə keçmiş məcburi köçkünlər üçün inşa edilmiş, amma hələ istifadəyə verilməmiş, yəni hazır vəziyyətdə olan qəsəbələrin və hündür mərtəbəli binalardan ibarət yaşayış komplekslərinin Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin balansına verilməsi və həmin nazirlik vasitəsilə şəhid ailələri arasında paylanmasıdır. Bu çox ədalətli, çox məntiqli qərardır və ilkin olaraq qeyd etmək istəyərdim ki, 4700-ə yaxın mənzillik qəsəbələri və hündür mərtəbəli binalardan ibarət yaşayış komplekslərini ehtiva edir ki, həmin komplekslər Bakı şəhəri, Sumqayıt şəhəri, Abşeron rayonu, həmçinin Samux və Lənkəran rayonu ərazisində inşa edilmişlər və bütün zaruri olan sosial, texniki infrastruktur ilə təchiz edilmiş məktəblər, uşaq bağçaları, tibb müəssisələri, klub icma mərkəzləri və digər infrastruktur obyektləri ilə təmin edilmişdir. Və təbii ki, bu sahədə gələcəkdə ölkəmizin ali rəhbərliyinin tapşırıqlarına, göstərişlərinə uyğun olaraq tədbirlər davam etdiriləcək. Mərhələn nöqtəyi nəzərindən baxanda düz qarşıda hələ çox vacib məqamlar var və keçmiş köçkünlərlə bağlı çox suallar yaradır. Həmin o sualların həlli yolları özünə cür tapa bilər. Çox məqamlar var, düzdür, Allahın hamısını salamayın. Bu məqamlar çoxdur. Təbii ki, hamımız üçün bu təbii ki, çox sevinc, qürur hissi doğuran bir prosesdir və eyni zamanda hamımız üçün yeni bir prosesdir. Çünki böyük həcmdə, böyük qayıdışı təmin olunması təbii ki, çox şahəli, hər tərəfli dövlət proqramıdır və bu məqsədlə ölkə prezidentimizin sərəncamı ilə 24 noyabr 2020-ci il sərəncamı ilə işğaldan azad edilmiş ərazilərdə bərpa quruculuq işlərinin mərkəzləşdirilmiş qaydada əlaqələndirməsi məqsədi ilə əlaqələndirmə qərargahı yaradılmış Prezident Administrasiyasının rəhbərliyinin sədrliyi ilə və
həmin qərargah nəzdində katiblik və kommunikasiya funksiyalarını, təşkilat, analitik funksiyalarını yerinə yetirmək məqsədi ilə idarələr arası mərkəz yaradılmışdı və həmin mərkəz nəzdində 16 müxtəlif işçi qrupu yaradılmışdı. Yəni, bütün sahələri özündə ehtiva edən istər siyasi, hüquqi, sosial, humanitar və digər sahələri ehtiva edir və hal-hazırda həmin mərkəz işçi qrupları gündəlik tərzdə çox fəaliyyət göstərir, işləyir və bununla bağlı müxtəlif təkliflər hazırlanır. Strateji fəaliyyət planının hazırlanması üçün, tərtibatı üçün çox məhsuldar iş gedir və bununla bağlı əlbəttə ki, bu plan, bu tədbirlər planı hazır olduqda geniş ictimaiyyətə bu barədə məlumat veriləcək. Onda mən əgər belə düzgün başa düşürəmsə, yaxın 2-3 il ərzində hələ ki keçmiş köçkünlərlə bağlı bütün problemlərin həllini mərhələli şəkildə gözləmək lazımdır. Təbii, mərhələli şəkildə və cənab prezidentimiz də qeyd etdiyi kimi ilk öncə sorğu keçiriləcək, yəni bərpa, quruculuq işləri üçün bizim doğma Qarabağımızda işğaldan azad olmuş torpaqlarda bərpa quruculuq işlərinin planlaşdırılması məqsədi ilə sorğu keçiriləcək və həmin artıq sorğunun nəticələrinə əsaslanaraq müxtəlif tədbirlər planı hazırlanacaqdır. Anladım. Minnətdaram Səfa. Mən sizə minnətdaram və bir daha əminliyimi vurgulamaq istəyərdim ki, necə ki, məcburi köçkün, keçmişdə olan məcburi köçkün və qaçqın soydaşlarımızla bağlı ölkəmizin ali rəhbərliyinin başçılığı ilə Azərbaycan dövləti dünyaya bir nümunəvi bir model təqdim etmişdi. Eyni qaydada bu yaxın gələcəkdə post-münaqişə, artıq post-münaqişə reabilitasiyası və keçmiş məcburi köçkünlərin reinteqrasiyası ilə bağlı Azərbaycan beynəlxalq ictimaiyyətə dünyavi bir model təqdim edəcək və bir daha doğma Qarabağımızı dünyaya cənnət məkanı kimi təqdim edəcək. İnşallah. Mən təşəkkür edirəm. Bilirəm, həqiqətən də bizim hər birimizin ən böyük istəyi keçmiş köçkünlərin Qarabağa qayıtması idi və söhbət təkcə onlardan getmir. Hər bir insan həmin ərazidə yaşaya bilər və yaşamalıdır da. Fədai nöqtəyi nəzərindən baxsaq, bəli, bu dəqiqə əsəb müharibəsi də ola bilsin, geçsin Qarabağda. Bu mümkündür, çünki orada hər halda vəziyyətin nə olduğunu hər birimiz çox gözəl bilirik. Bu baxımdan hər birimiz mülki olaraq həmin ərazidə yaşamalıyıq, yaratmalıyıq, əkməliyik, becərməliyik. Onda həqiqətən də Qarabağ olur sözün hər bir mənasında bizim. Salamat qalın, əsas olduq.